Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarının yüksək peşəkarlıqla rəhbərlik etmiş düşmənin canlı qüvvəsinin və döyüş texnikasının məhv edilməsində fədakarlıq və rəşadət göstərmiş vəzifə borcunu ləyaqətlə və vicdanla yerinə yetirmiş silahlı qüvvələrin bir qrup hərbi qulluqçusunun Azərbaycan bayrağı ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla təltif olunanlar sırasında Şuşa şəhərinin azad edilməsində fərqlənmiş xüsusi təyinatlı qüvvələrin polkovniki Tehran Mənsimovun da adı var. 30 ildir orduda qulluq edən oğlunun yüksək mükafata layiq görülməsini işidəndə çox fərəhləndim. Cənab Ali Başkomandanımız İlham Əliyevə çox təşəkkür edirəm. Vətən və vətəni igid oğulları sağ olsun. Hazırda Naxçıvanda işinin başında olan polkovnik Tehran Mənsimov da yüksək təltifə görə Azərbaycan Prezidenti İlham Əliyevə sonsuz təşəkkürünü bildirib. Son günlər barəsində yayılan xəbərləri əsassız hesab edən Tehran Mənsimov Modern Az'a qısa açıqlamasında şairlərə fikir verməyin deyərək Azərbaycan ordusunda bundan sonra da şərəflə qulluq edəcəyini vurğulayıb. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Bu fotodakı ermənilərin tam əksəriyyəti Ermənistanın Şirak rayonunun hərbi xidmətə və səfərbərliyə çağırılan savaş bitəndən sonra Haldrut meşələrində gizlənən məxluqatdır. Oku24.com xəbər verir ki, foto sosial şəbəkələrdə yayılandan sonra övladlarını tanıyan valideynlər Ermənistan Müdafiə Nazirliyinin binasının önünə yığışmağa başlayıblar. Ermənistanın Müdafiə Nazirliyi yeni hər şeyi danır, amma olsun. Az sonra həmişəki kimi etiraf edəcək. Hamı bir yumruq kimi Rusiya sülh məramlılarına nəzarət olunmasına çalışmalıdır. Bunun üçün ən effektiv vasitə balanslaşdırıcı gücün Türkiyə ordusunun Qarabağa gəlməsidir. Bu fikirləri redaktor Azı siyasi şərhçi Turab Rzayev bildirib. O qeyd edib ki, qonşu ölkələrdən İran və Rusiyaya güvənmək olmaz. İranın hansı müsbət formada bu haqq davamıza kömək edəcəyini düşünənlər reallığı gördülər. Bundan sonra baş verəcək xoşagəlməz hadisələrdə və istəməsək belə bizi çəkəcəkləri münaqişədə yanımızda ancaq Türkiyə dövləti və xalqı olacaq. Qarabağdakı köhnə tağlar və Çaylaqqaya kəndlərində Azərbaycan ordusunun həyata keçirdiyi antiterror əməliyyatları davam edir. Milli Az bildirir ki, əməliyyatlar zamanı 157 erməni terrorçu əsir alınıb. Bu rəqəm Ermənistan mediasında və sosial şəbəkələrin erməni segmentində sürəkli təkrarlanır. Şuşa rayonunda ermənilərin Xinşin dedikləri Böyük Qaladərəsi, Meçşin dedikləri Kiçik Qaladərəsi və Yexsov dedikləri Sarıbaba kəndlərində də ərazilərin terrorçulardan təmizlənməsinə başlanıb. Əsir alınmış 157 erməninin tam əksəriyyətinin Ermənistanın Şirak və Lori vilayətlərinin Ermənistan Müdafiə Nazirliyinin çağırışı ilə hərbi xidmətlə səfərbərliyə cəlb olunduqları vurğulanır. Ermənistan Silahlı Qüvvələrinin hərbçiləri olan bu şəxslər noyabrın 10-da üç tərəfli bəyanatın imzalanmasından sonra Qarabağdan çıxarılmayıblar. Onlar Haldrut meşələrinə dağılışaraq silahlı diversiyalara başlamışdılar. Məhz onlar hərbçimlərimizə bir neçə dəfə hücumlar etmiş Azərzəl əməkdaşını atəşə tutmuşdular. Həmin ermənilər başpozluq kimsə tərəfindən idarə olunmayan qruplaşmalar formasında meşələrə dağılmışdılar. Çaylaqqala və köhnə tağlar kəndlərində dinc əhali, yəni yerli sakinlər yoxdur. Onların evlərinə yerləşən silahlı ermənilər, daha doğrusu Ermənistan ordusunun dağınıq dəstələri müdafiə postları qurmuş, həmin kəndləri erməni yaşayış məskənləri elan etmiş və sona dək döyüşəcəklərini bəyan etmişdilər. Laçın dəhlizindən Qarabağın içlərinə doğru gedən dolambac dağ yolları vasitəsilə ətraf ərazilərə sızan silahlı ermənilər aşkar terrorla məşğuldurlar. Onların bir qismi Rusiya və sülh məramlılarının fəaliyyət zonasına daxil olan ərazilərə keçərək orada sığınacaqlar qurmuşdular. Məhz bu səbəbdən diversantları, daha doğrusu terrorçuları yaxalamaq və zərərsizləşdirmək asan deyildi. Erməni terrorçularının Çaylaqqala və Köhnə Tağlar kəndlərinə hərəkətləri bir qayda olaraq Laçın dəhlizindən dağlıq yollarla Şuşa rayonunun Tursu kəndinin yaxınlığından keçməklə olurdu. Laçınla Şuşa arasındakı Kiçik Qaladərə, Böyük Qaladərə və Köhnə kəndə məskən salmış silahlı ermənilər Laçın-Şuşa şosesindən faydalanıblar. Həmin şose isə Rusiyalı sülh məramlıları nəzarətindədir. Ermənistanın Şirak vilayətinin sakini Ruzana Tavmasyanın dediyinə görə 28 yaşlı kürəkəni dostları ilə birlikdə Şuşa yaxınlığında əsir düşüb. Məncə Azərbaycanlıların son 2 gündə əsir aldıqları ermənilərin sayı daha çoxdur. Deyirlər ki, yalnız Sarapat icmasından 140 nəfər əsir düşüb Tavmasyan deyib.
Şirakin digər sakini Karapet Pagosyanın dediyinə görə əsirlər arasında 21 vəzifəli şəxs də var. Onların arasında könüllü qismində döyüşlərə qatılmış kənd bələdiyyələrinin sədrləri də yer alıb. Ordumuz Laçın dəhlizindən həmin kəndlərə gedən yollara artıq tam nəzarət edir. Bundan narahat olan Qarabağlı ermənilər dərhal Rusiyalı sülh məramları üst tutaraq problemin həllini istəyiblər. Problem isə ümumiyyətlə mövcud deyil. Çünki ermənilərin iddialarının tam əksinə olaraq antiterror əməliyyatlarının keçirildiyi yaşayış məntəqələrində yerli sakinlər yoxdur. Olanlar həmin kəndlərdə bu yaxınlarda məskunlaşmış silahlı ermənilərdir ki, onlar heç bir halda dinç sakin sayıla bilməzlər. Sadəcə köhnə kəndi 15 yerli sakin müharibə bitəndən sonra geri qayıtmışdılar. Bu şəxslər də sonradan silahlı ermənilərdən qorxaraq kəndi tərk ediblər. Qarabağda silahlı ermənilərin taktikası da artıq məlumdur. Onlar işğaldan azad olunmuş əraziləri kiçik qruplar formasında sızır, döyüş mövqeləri formalaşdırır, sonra həmin ərazini anklav elan edir və Rusiyalı sülh məramlıları köməyə çağırırlar. Belə olaylarınsa qarşısı dərhal ən sərt şəkildə alınmalıdır. Rusiya Federasiyasının Müdafiə Nazirliyi Qarabağın yenilənmiş xəritəsini yayımlayıb. Oxu24.un məlumatına görə Azərbaycan ordusunun nəzarətinə keçdiyi bildirilən Xocalı rayonunun Şuşa kənd kəndi yenidən Rus sülh məramlılarının və qondarma dilin tərkibində göstərilib. Xocavənd rayonunun köhnə tağlar və çaylaqqayı kəndləri isə Azərbaycan silahlı qüvvələrinin nəzarətindədir. Vətən müharibəsi iştirakçısı Novruzov Rüfət Yunisoğlu Prezident İlham Əliyevə müraciət edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Rüfət özü sosial şəbəkədə video paylaşaraq məlumat verib. İki övlad atası olan Novruzov müraciətdə maaşının verilmədiyini qeyd edib. Mən Gəncə Şəhər Təhsil İdarəsinin 8 saylı ərazi maliyyə hesablama mərkəzinin əməkdaşıyam. İki aydır ki, döyüşlərdə iştirak edirəm və məmur Fəraid Qəhrəmanov maaşımı ödəmir. Əsassız səbəblər gətirir və əsgərin haqqına girir. Məsələ ilə bağlı Gəncə Şəhər Təhsil İdarəsi ilə əlaqə saxlamağa çalışsaq da, zənglərimiz cavabsız qaldı. Dekabrın 16-sı gündüz Azərbaycanın qərb rayonlarından başlayaraq ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaz.com-a verilən məlumata görə qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir 15-20-də güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 3-5 dərəcə aşağı enəcək. Dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Qeyri-sabit hava şəraiti dekabrın 18-i gündüzədək davam edəcək.